Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev dövlət ümumi təhsil müəssisələrində çalışan bilik və bacarıqlarının diagnostik qiymətləndirilməsi aparılmış müəllimlərin həmin müəssisələrinin direktor və direktor müavinlərinin habelə gənclərin çağırışa qədərki hazırlıq rəhbərlərinin əmək haqlarının artırılması haqqında sərəncam imzalayıb. Biqaz xəbər verir ki, bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Mövzu ilə bağlı Xəzər xəbərə açıqlama verən İlim və Təhsil Nazirliyinin İctimaiyyət və Əlaqələr Sektorunun müdiri Cəsarət Valihov bildirib ki, artırılma sertifikatlaşmadan keçən müəllimlərə də şamil ediləcək. Bu növbəti müddət ərzində əlavə artıma səbəb olacaq. 51-dən yuxarı bal toplayan müəllimlərin maaşı 35%, 31-dən yuxarı bal toplayan müəllimlərin isə 10% həcmində artırılır.